Salam, əziz izləyicilərim. Mən Feya bu gün sizlərə Ukraynanın istehsalı olan Viva Olivia firmasından məhsullar təqdim edirəm. Gördüyünüz bu məhsul fito sabun adlanır. Zeytun yağı və göçə çiçəyindən hazırlanıb. İntim fito sabundur. Üzərində lazımı məlumatlar qeyd olunub, 400 millidir. İçərisində rus və Ukrayna dilində bütün məlumatlar qeyd olunubdur. Düzdür, yaxınlaşdırdığım üçün aydın görsənmir, lakin bütün məlumatlar bunun içərisində var və mümkün qədər mən sizinlə şəkilini paylaşacağım və siz oxuyub nə üçün lazım olduğunu biləcəksiniz. Və eləcə də əgər suallarınız varsa, əlavə məlumat almaq istəyirsinizsə, videonun altındakı rəy bölməsinə yaza bilərsiniz, öz arzularınızı da yaza bilərsiniz və yaxud bu məhsul haqqında əgər məlumatınız varsa, bizimlə bölüşə bilərsiniz. Bu məhsulun içərisində olan zeytun dərini yumşaldır, göçə isə sakitləşdirici effekt verir. Lazımı bədən sahəsinə bunu çəkərkən sizə çox rahatlıq verəcək, sizdə olan narahatlıq hissini aradan qaldıracaq və sizin fiziki fəaliyyətinizi gücləndirəcəkdir. Əlavə məlumatlar üçün bir daha qeyd edirəm, videonun altında rəy bölməsinə yaza bilərsiniz. Bu isə yenə Viva Olivia firmasının məhsuludur. Rahatlayıcı fitomilodur, bütün bədən üçün nəzərdə tutulub, bu da 400 millidir. Bütün bədən üçün olan bu fitosabun, bunun da içərisində zeytun və zeytun yağı və aloe var və kitabçasında bütün məlumatlar var. Zeytun yağı bədəni yumşaldır. Aloe isə sakitləşdirir. Bəli, bütün bədən üçün nəzərdə tutulub bu da. Növbəti məhsulumuza keçək. Və növbəti məhsulumuz əl üçün krem. Əl və dırnaqlar üçün krem. Gündəlik qulluq və müdafiə üçündür. İçərisində zeytun və çay tikanı yağı var. Əlləri yumşaldır, qayğısına qalır. Allergik əllər üçün çox gözəl bir vasitədir. Bunun da kitabının içərisində hər şey yazılıb. 275 millidir. Əlavə suallarınız və məlumat üçün rəy bölməsinə yazıb və suallarınızı verə bilərsiniz. Bu firm vasitənin, yəni əl vasitəsinin eləcə də zeytunlu və üzümlüsü də var. Hal-hazırda məndə yoxdur, mənim əlimdə bundan var. İstəsəz, onu da sifariş edə bilərsiniz. Və eyni ilə zeytun və çay tikanı məhsulu ayaq üçün qulluq vasitəsi. Bu da 275 millidir. Düzdür, bunun üzərində zeytun qaradır, bu əl üçün olanda zeytun yaşıldır. Yəni, fərqi sadəcə olaraq bundadır, amma tamamilə biri əl üçün, biri isə ayaq üçündür. Bu, hər iki məhsul çox keyfiyyətlidir. Ayaq üçün olanı qeyd etmək istəyirəm ki, ayaqların yorğunluğunu aradan qaldırır, sakitləşdirir, ağrıları, sızıltıları götürür. Bəli, bu məhsulların hər biri Ukrayna məhsuludur, Viva Olivia firmasının məhsuludur. Çox, hər birinin içərisində zeytun yağı var və bu isə bədəni sakitləşdirir, bədəni yumşaldır və hər zaman sizin bədəninizə qulluqda çox gözəl effekt verir. Buyurun, rəy bölməsində öz fikirlərinizi, arzularınızı, bəlkə də bu məhsullar haqqında əlavə məlumatlarınız varsa verin və başlığını sizə göstərmək istəyirəm. Görün, çox rahatdır. İstədiyiniz bir formada beləcə siz istifadə edə bilərsiniz əlinizin altında. Bu birisi məhsullar hələ istifadə etməmişəm.
Ona görə də onların başı hələ açılmayıb və fərqi görün. Əgər məhsul alanda fərqi bilmək istəyirsə, bu məhsulun başı basılıdır, amma ayaq üçün olan istifadə etdiyim üçün başı yuxarıdadır. Görürsünüz, bütün bunların hər birinin başı hələ yuxarı qalıxmayıb, çünki onlar istifadə olunmayıb, lakin bu məhsulun başlığı yuxarıdadır. Demək ki, istifadə edilibdir. Alarkən buna da diqqət edə bilərsiniz. Yeni istifadə olunmamış bir məhsul olaraq bunları əldə edə bilərsiniz. Məhsullar haqqında bu qədər. Sifariş gün ekranda qeyd olunan nümrəyə zəng vura və yaxud WhatsApp-ına yaza bilərsiniz. Əlavə suallarınızı və yaxud əlavə məlumat almaq istəyirsinizsə, videonun altında rəy bölməsinə yazın. Kanalıma dəstək olmaq istəyirsinizsə, videonu bəyənin, abunə olun və fikirlərinizi sizin hər zaman gözləyirəm. Təşəkkür edirəm. Dil lagi tere dil ko dil lagi na lage baba ki hum